Xalq artisti Nayibə Allahverdiyeva hansı peşmançılığını illər sonra dilə gətirdi? Aktrisa övladlığına uşaq götürmək istəyir. Çox istəyirəm ki bir uşağım olsun. Elə yeri gəlmişkən e, Nayibə, xanımla, e, və... Bəli, ilə, Nayibə xanım xanımı da bu gün təbrik eləyək və Bəli, teatr günü münasibətiylə Nayibə xanımı ürəkdən təbrik edirik. E, Nayibə xanım hamımızın sevimlisidir. Çağım çok... kəsi də həmin. Hə, ha, o deyir. Ürəyimdən onu keştdim deyim. Eee, tun aktyorududu, teatr aktyorududu. Çox gözəl, eee, qız övladı böyüdü. Salamlayırıq. Mən e, Nayibə xanımın evində illər əvvəl bir veriliş hazırlamışdı, Nayibə xanıma həsr etmişdik. Çox səmimi, çox gözəl insandır. Çox sevirəm Nayibə xanı. Bəli, elə gənç nəsil. Biz onun teatr və kino səhnəsində yaratdığı bir-birindən maraqlı obrazlarla bölmüşük. E, bu gün onun sənətindən, obrazlarından danışmaya çayıq. Sənətkar övladlığa uşaq gətirmək istəyib e, və bir müraciəti var. Bu gün bu barədə danışacağıq. Bizim Əliyə müraciət edib ki, Nayibə xanım, ki, bəs mə uşaq götürmək istəyirəm. Mənim özümə də maraqlı gəldi, təəccübləndim. Birgə baxaq. Halqaş Sinay Vəllahverdiyeva övladlığa uşaq götürmək istədiyini bildirib. ATV səhri üst dan aktrisa bu istəyini belə izah edib. İndi Türkiyədə də o qədər anası ataçı qalan uşaqlar var ki, mən böyük məmnuniyyətlə e, məsəl üçün götürüb himayəmə götürə bilərəm onları. İstəyirəm, aynecə istəyirəm. Çox istəyirəm ki bir uşağım olsun. Mən sizin vasitənizlə çox istəyirəm ki uşaqlardan heç olmasa birini mən övladlığa götürüm. Axtarışan övladlığa uşaq götürməsi məsələsi ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təbəriində olan Sosial Xidmətlər Agentliyi ilə əlaqə saxladıq. Dövlətə götürmə ilə bağlı müraciət etmək istəyən valideyn namizədlər elektron olaraq etre.social.az internet portalı üzərindən övladlığa götürmə alt sistemə daxil olaraq övladlığa götürmə hüquqlarının olub-olmadığını yoxlaya bilərlər. Övladlığa götürmə hüququ olan valideyn namizədlər notarial orqanından əldə etdikləri notarial ərizə be mənfəiq tibb müəssəsinə əldə etdikləri tibbi araş əsasında ə, həmin internet portalı üzərindən şəxsi kabinet yaratmaqla qeydiyyatdan keçə bilərlər. Qeydiyyatdan keçmiş valideyn namizədlər agentliyin qərarı ilə seçilir. Seçilmiş valideyn namizədlərlə növbəti mərhələlər: müsahibə, maddi məişət şəraitinin yoxlanılması, təlimlərə cəlb edilməsi, ə, onlara uyğun uşağın uyğunlaşdırılması və son mərhələ görüş, ondan sonra isə sınaq müddətinin həyata keçirilməsidir. Bütün bu proseslər uğurla həyata keçirildikdən sonra Sosial Xidmətlər Agentliyinin rəyə əsasında valideyn namizədlər məhkəməyə müraciət edir və uşağın övladxa götürülməsi ilə bağlı məhkəmə qətnaməsi qəbul edilir. Övladlığa götürmə ilə bağlı valideynlər üçün yaş şərti, nigahda olan şəxslərə minimum 25, subay vətəndaşlar üçün isə 30 yaş müəyyən olunub. Bu məsələdə maksimal yaş həddi nəzərdə tutulmuyor. Agentliyiyəməkdaşı bildirib ki, 2019-cu ildən övladlığa götürmə ilə bağlı 995 müraciət daxil olub. Bunun da 382-si 2022-ci ilə aiddir. Bu günə qədər isə 385 uşaq övlədlə götürülüb. Əli Noruzəliyev, Əli Ələkbərov, ATV Səhər